Salam, mən Həsənov, Vüsal Həsənovoğlu. Facebook sosial şəbəkəsində SN Group MMC adlı bir səhifəyə rast gəldim. Orada o səhifədə evlərin ipotekası rəsmiləşdirilməkdən ötürü elanlar verilmişdi, tək şəxsiyyət vəsiqəmə. Yəni mən də dövlət işində işləmədiyimə görə, yəni dövlət bir sənədim olmadığına görə, yalnız yəni tək şəxsiyyət vəsiqəsi ilə cəlb elədi məni. Və oradakı verilən nömrə ilə əlaqə saxladım və Nobel prospekti 175 ünvanda ofisimiz yerləşdiyini bizə söylədi. Mən də həmin ofisə yaxınlaşdım. Aydın İsmailov adında bir şəxs mənə qarşıladı və dedi ki, şərtlərini söylədi, ipotekanın neçə faizli pul, neçə faiz ödəyəcəksiniz, neçə illik. Və özüm kirayə qaldığım yaxın bir yerdə ev tapdım, 32 min, 30 min dəyərində. Və həmin evin sahibin şəxsiyyət vəsiqəsinin, evin sənədinin WhatsApp şəklində bu insana nömrəyə göndərdim. Və o da yoxladı və xəbər elədi ki, yəni düşür, ipoteka düşür, yaxınlaşın ofisə. Yaxınlaşdıq və dedi sənədlərin hazırlanması üçün Bank Respublikaya yaxınlaşın. Yəni başqa yerdə bank yox, Respublika yox, ancaq Kaspi Plaza yanındakı Bank Respublika. Banka girəndən sonra Sevinç xanım var. Birbaşa Sevinç xanıma yaxınlaşın. Bank Respublikaya yaxınlaşıb ilkin növbədə 750 manat ödədim. Komissiya haqqı ipoteka üçün 750 manat ödədim və qərzin biri məndə, birini ona verdim. Sonra 2 gün sonra ayın biri, yəni ilkin ödənişi ayın 30-u ödəmişəm, 750 manat. Ayın biri 6000 ödədim yenə Bank Respublikaya. Orada yenə Sevinç xanım bu qəbzi yazdı, verdi bizə. Və dedi ki, ayın 3-ü asan xidmətdə olun ev yiyəsi ilə birgə. Ayın 3-ü orada, yəni bizdən başqa da mən yəni bildiyim 7 nəfər var. Birindən 16 min, birindən 16, 10 min, 2 nəfərdən 16 min, birindən 10 min, birindən 43 min, birindən 7 minə yaxın. Məndə də 6750 manat mənimsəyib. Yəni biz də gözdə gözdə orada zəng vururuq, gəlirəm, yarım saata gəlirəm, yarım saata gəlirəm, 10 dəqiqə gəlirəm, hərə bir söz deyir. Yəni çatıram, indi çatıram. 7-də işləmiş şəxsən mən danışdım ayın 3-ü. Dedi ki, gecikmişəm olsun, çata bilməyəcəm, qalsın sabaha gələrsiniz. Məndən sonra başqa bir insan da zəng vurdu, artıq telefonuna zəng çalmadı. Səhər oranın işçisi, yəni o şirkətin 4-5 nəfər işçisi var idi. İşçilərindən biri zəng vurdu ki, bu insan qaçıb. Özü doğulduğu tarix 31.1987-ci il. Yaşadığı vəsiqən verən orqanı Aydın İsmailova, verilmə tarixi 3.7.2017-ci il, Mingəçevir şəhərində. Pasport seriyası AZ170089550. Yəni SN Group MMC Məhdud Məsuliyyət Cəmiyyət VÖN zat hər şeyi yazılıb burada. Pulu mənimsəyən bu insandır. 5 ildə, 6 ildə yığdığım pulu 20 manat, 10 manat özümə nəsə əldə eləyim. Gündə 10 manat, 5 manat geri ata ata 6 ilə 7 ilə yığdığım pul idi.